Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Aprelin 5-dən Bakı, Sumqayıt, Gəncə, Şəki və Abşeron rayonunun orta məktəbləri distant təhsilə keçəcək. Bu barədə Təhsil Nazirliyinin saytında yerləşdirilən məlumatda deyilir. Bu qərar COVID-19-a yoluxanların sayının artması səbəbindən vəziyyətin pisləşməsinə əsaslanır. Ölkənin digər şəhər və rayonlarında, yəni təhsil qismən davam edəcək. Bayraktar Tabi 2 pilotsuz uçuş aparatının yaradıcısı Bayraktar Makina şirkətinin texniki direktoru Selçuk Bayraktar Azərbaycana səfərə gəlib. Bununla bağlı o özünün sosial media hesabında paylaşım edib. Paylaşımında o Azərbaycandan hər kəsə salamlarına çatdırıb. Səfər vaxtı Bayraktar mərhum prezident Heydər Əliyevin məzarını, Azərbaycan və Türk şəhidlərini ziyarət edib. Selçuk Bayraktar bugün prezident İlham Əliyevlə də görüşüb. Prezident Selçuk Bayraktarı Qarabağ ordeni ilə təltif edib. Öz Twitter hesabında paylaşım edərək Selçuk Bayraktar Azərbaycan prezidenti Cənab İlham Əliyevdən Qarabağ ordeninə layiq görüldüyüm üçün şərəf və qürur duyuram deyə bir paylaşım edib. Daha sonra Selçuk Bayraktar prezident İlham Əliyevə özəl gödəkçə hədiyə edib. Gödəkçənin bir tərəfində Türkiyənin dövlət bayrağı, digər tərəfində isə İlham Əliyevin adı əks olunub. Prezident İlham Əliyev aprelin 1-də Rusiya Federasiyası hökuməti sədrinin müavini Aleksey Overçukov qəbul edib. Bu barədə Azərtaş məlumat yayıb. Görüşdə Prezident İlham Əliyev üç tərəfli işçi qrupu çərçivəsində işlərin uğurla getdiyini, çox intensiv məsləhətləşmələr aparıldığını bildirib. Əyani və videokonferans formatında 5 iclas keçirilib. Prezident müzakirə üçün mövzunun olduğunun və bu mövzuların həm iqtisadi, həm də regional əməkdaşlıq və regionda təhlükəsizliyin və sülhün möhkəmlənməsi baxımından vacib olduğunu bildirib. BMT Baş Assambleyasının prezidenti Volkan Bozkır Azərbaycana səfərə gələcək. Bu barədə BMT rəsmisinin mətbuat katibi Brendan Varma jurnalistlər üçün təşkil olunmuş brifing zamanı deyib. Bozkır təkcə Azərbaycana deyil, bir neçə dövlətlərə səfər edəcək. Bunlar Türkiyə və Qətərdir. Səfər 1-12 aprel aralığında baş tutacaq. Bozkırın Türkiyədə Rəcəb Tayyib Ərdoğan, Parlament sədri Mustafa Şentop və Xaricişlər naziri Mövlud Çavuşoğlu ilə görüşü planlaşdırılır. Daha sonra o Qətərə, oradan da Azərbaycana gələcək. Almaniya 32 nəfər Azərbaycan vətəndaşını deportasiya edib. Onlar Avropa İttifaqı ilə bağlanmış icazəsi olmadan yaşayan şəxslərin readmissiyası haqda sazişə uyğun olaraq göndəriliblər. Azərbaycan Dövlət Miqrasiya Xidmətinin məlumatına görə geri qayıdan şəxslər Bakı aeroportunda bu qurumun əməkdaşları tərəfindən onların ailə üzvlərinin iştirakı ilə qarşılanıb. Gələn 31 nəfər öz ailəsinin müşahidi ilə yaşayış yerlərinə göndərilib. Bir nəfər yaşayış yerinin olmaması səbəbindən yaşayış yeri ilə təmin edilmək üçün Dövlət Miqrasiya Xidmətinə müraciət edib və müvəqqəti olaraq Bakıda Dövlət Miqrasiya Xidmətinin saxlanma mərkəzində yerləşdirilib. Kəskin ərzaq və dərman çatışmazlığı ucubatından 12 ölkə və beynəlxalq humanitar təşkilatlar Şimali Koreyadakı nümayəndəliklərini bağlayıblar. Bu barədə Rusiyanın Şimali Koreyadakı səfirliyi öz Facebook səhifəsində məlumat yayıb. Belə ki, məlumata görə artıq Böyük Britaniya, Braziliya, Venezuela, Almaniya, Pakistan, Nigeriya, İtaliya, Polşa, Çexiya, İsveçrə, Fransa səfirliklərinin və beynəlxalq humanitar təşkilatların əməkdaşları ölkəni tərk ediblər. Bəzi dünya ölkələri koronavirusdan əvvəlki vəziyyətə dönür. Bunlardan biri Cəbəli Tariqdir. Belə ki, ölkənin 90% əhalisi peyvəndlənmə prosesində iştirak edib. Ölkədə maska taxmaq öhdəliyi götürülüb. Bütün restoran və kafelər gecə saatlarına qədər fəaliyyət göstərirlər.
Ölkənin prezidenti mətbuat açıqlamasında deyib ki, bu dünyada bir ilkdir. Dünyanın əksər ölkələri mübarizə apararkən artıq Cəbəli Tariqdə məhdudiyyətlər götürülüb. Əhalinin və güc strukturunun nizamlı qaydalara riayət etməsi ölkəni ölümcül virustan tez yaxa qurtarmağa yardım edib. Bu arada Cəbəli Tariqdə Pfizer və Biotek peyvəndlərindən istifadə olunub. Bu arada, ilk dəfə olaraq peyvəndlənmə prosesi təkcə insanlar arasında deyil, heyvanlar arasında da keçirilir. İlk vaksinasiya prosesi isə Rusiyada qeydə alınıb. Bu barədə Rosal Xaznadar rəhbərinin müavini Konstantin Savinkov məlumat verib. Peyvəndə Karnivakov adı verilib. Vaksin Rosal Xaznadara tabi olan Federal Heyvan Sağlamlığı Mərkəzi tərəfindən yaradılıb. Bu peyvənd heyvanlar üçün COVID-19-a qarşı dünyada ilk və yeganə profilaktik dərmandır. Bax belə, bugünlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.